Salam. Ağcabədi Regional Mədəniyyət İdarəsi Əli Quliyev adına Laçın şəhər 1 nömrəli Uşaq Musiqi Məktəbinin Safediya müəlliməsi mən Nəzər İnci. Bu gün mən 2-ci sinif şagirdlərimlə İmranlı Sadiq, İskəndərli Aysun, Ağazadə Gülsərlə növbəti onlayn dərsimizdəyik. Salam uşaqlar. Salam əvvələ. Uşaqlar, axırıncı dərsimiz nə olmuşdu? Qamma. Qamma olmuşdu. Aha, qamma nə deyilir, Sadiq? Yüksəkliyinə görə səslərin pillə-pillə düzülüb, entoniyada birləşməsinə qamma deyilir. Qammanın neçənci pillələri sabitdir? Gülsər desin. 1, 3 və 5. Birinci pillə tonika, üçüncü pillə alt medianta, beşinci pillə dominanta. Aha, qeyri-sabit səsləri bəs hansılardır? 2, 4, 6, 7, 2-ci pillə altopadisə, 4-cü pillə subdominanta, 6-cı pillə submedianta, 7-ci pillə üstopadisə ton. Aha. Əsas pillələr hansılardır? Aysun? Əsas pillələr 1, 4, 5, 1 tonika, 4 subdominanta, 5 dominanta. Safediya dərsində biz interval dərsi ilə başlayırıq. İki səs arasında olan məsafəyə interval adlanır. Intervallar sadə və mürəkkəb olur. Sadə intervallarımız oktava çərçivəsində olan intervallardır. Intervallar harmonik və melodik olur. Harmonik interval, deməli, iki səsin birlikdə səslənməsinə deyilir. Melodik interval isə iki səsin ayrı-ayrı və yaxud da bir-birinin ardınca səslənməsinə deyilir. Sadə intervallar, oktava tərtibəsində olan intervallardır ki, bunların da 8 adı vardır. Birinci, prima, segunda, tersia, quarta, quinta, sexta, septima, oktava. Oktavaya qədər olan intervallarımız hamısı bir yerdə sadə intervallar adlanır. Prima intervalı bilirik ki, heç bir ton miqdarı yoxdur, birinci pilləni təşkil edir və buna unison deyilir. Yəni ki, eyni yüksəklikdə olan bir səs. Prima, xalis prima. İkinci pillə pərdəmizi təşkil edir, sekunda. Sekunda intervalı böyük, kiçik olur, artırılmış da olur. Artırılmış harmonik majör və harmonik minor da keçilir, lakin biz gələcək dərslərimizə keçəcək. Üçüncü intervalımız tersiya intervalı. Tersiya intervalı böyük, kiçik olur. Kvarta intervalı dördüncü pərdəni təşkil edir. Dörd rəqəmi ilə işarə olunur. Xalis kvarta, artırılmış kvarta, əks edilmiş kvarta. Kvinta beşinci pərdəni təşkil edir. Xalis kvinta, artırılmış kvinta, əks edilmiş kvinta. Sexta, böyük, kiçik, septima, böyük, kiçik və axırıncı oktavamız xalis oktavadır. Bugün biz keçirik sizə xalis kvarta intervalını. Xalis kvarta intervalı bilirik ki, 4 pillədən ibarətdir və 4 rəqəmi ilə işarə olunur. Əvvəlcə səsdən keçək, sonra isə majör qammasından keçəcək. Deməli, xalis kvarta intervalını tapmaq üçün 4 pərdə yuxarı və yaxud da 4 pərdə aşağı saysa, xalis kvarta intervalı əmələ gələcək. Xalis kvarta intervalının arasının ton məsafəsi 2 ton yarıma bərabərdir. Hər hansı bir səsdən 4 pərdə götürsək, məsəl üçün, re səsindən 4 pərdə sayırıq, sola düşür. Re, sol. Arasının tonunu hesablayaq. 1 ton, yarım ton, 1 ton. Əmələ gəldi xalis kvarta, 2 ton yarıma bərabər oldu. Və yaxud da re səsindən 4 pərdə aşağı saysaq, re, la. Re ilə la-nın arasının yenə də 1 ton, yarım ton, 1 ton, 2 ton yarıma bərabər olduğu üçün xalis kvarta intervalı adlanır. Majör qammasında isə xalis kvarta intervalı bütün pərdələrdən qurmaq olur. Lakin, bir dördüncü pərdədən qurulmuş. Bunu tapmaq üçün bir-bir intervalları pərdələrdən quraq. Deməli, birinci pərdəmiz do-dan kvarta sayırıq. Do, fa.
birinci pərdəmiz olur xalis kvarta. İkinci pərdəmiz re, sol, xalis kvarta. Mi, la, xalis kvarta. Dördüncü pərdəmiz nəhayət ki çatdıq artırılmış kvarta. Buna niyə artırılmış kvarta deyirik? Çünki biz bilirik ki, xalis kvarta intervalımız 2 ton yarıma bərabərdir. Lakin burada 4-cü pərdədə fa ilə sinin arası 3 tona bərabər olduğu üçün, yəni yarım tonda artdı. Olur artırılmış kvarta. Artırılmış kvartanı biz gələcək mövzularımızda 3 tonlu intervallarda keçəcəyik. Ancaq indi biz kvarta intervalını majorda natural şəkildə keçirik. Sonra 5-ci pərdəmiz gəlir. Sol, do, xalis kvarta, la, re, xalis kvarta, si, mi, xalis kvarta. Gördüyünüz kimi də deməli majör qammasının bütün pərdələrində biz xalis kvarta intervalını qurduq. Bir 4-cü pərdədən başqa 4-cü pərdəmizdə də 3 tona bərabər olduğu üçün artırılmış kvarta əmələ gəldi.